Hazırda işsiz statusunun verilməsi və işsiz vətəndaşlara büdcəfəlik müavinətin ödənilməsi ilə bağlı fəaliyyət göstərən sistemdə heç bir yüklənmə yoxdur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti şöbəsinin müdiri Babək Hüseynov deyib. İşsiz statusunun verilməsi və vətəndaşlara müavinət almaqdan ötürü daha çox e-sosial as portalı vasitəsilə qeydiyyatdan keçməyi tövsiyə edən Hüseynov qeyd edib ki, müraciət edən vətəndaşa işsiz statusu bir neçə gün ərzində də verilir. Bəzi vətəndaşların müraciətləri ilə bağlı SMS-in gec gəlməsi və ya gəlməməsi məsələsində də münasibət bildirən Seyunov qeyd edib ki, SMS-in göndədilməsi ilə bağlı xüsusi bir tarix müəyyən edilmiyib. Stat. Vətəndaşa SMS elektron bazaya daxil olan məlumat əsasında göndərilir. Vətəndaşlar Azərpoçtun rəsmi internet ünvanından ödəniş alıb almadıqları vəsaitin köçürülüb köçürülmədi ifadədə informasiya ala bilərlər. Bunun çox asan yolu var. Vətəndaş sayta daxil olduqda elə İlk interfeysdə sorğu bölməsi açılır. Orada da şəxsiyyət vəsiqəsinin fin kodunu qeyd edib, mən robot deyiləm düyməsini seçirlər. Bundan sonra onlardan məlumat təqdim edilir və burada qeyd edilir ki, sizə ödəniş verilib. Gedib ala bilərsiniz. Və ya sizin haqqınızda heç bir məlumat tapılmadı. Əgər heç bir məlumat tapılmadı informasiyası verilirsə, deməli hələ onun müraciətinə baxılmayıb. Əl və arvadın müraciəti 4-5 elektron baza əsasında araşdırılır. Araşdırma zamanı müraciətlə bağlı hansı dəvlet qurumunun bazasından məlumat daha tez üzə çıxır. Bu halda həmin vətəndaşa da SMS daha tez göndərilir.